Gənc xanımların şikəst olmağına görə açılıb bu özəl klinikalar. Bu həkimi götürəndə bundan necə deyim, bunun təcrübəsini yoxlayarlar, bundan bir imtahan götürərlər. Rəsmiyə Yusubovanın qızı Könül Verdiyeva Astoria Tibb Mərkəzinin həkimi Nigar Abdullayeva tərəfindən 2013-cü ildə əməliyyat edilir. Qeysəriyyə əməliyyatı zamanı həkimin buraxdığı peşə səhvlərinə görə xəstənin uşaqlığı və uşaqlıq boynu götürülüb və o, gənc yaşında ana olmaq hüququndan məhrum olunub. Astoria Tibb Mərkəzinin əgər belə imkanlı adamdırsa, bir ildir bu fəsaddan, bu qızım bu cür mənim uşağımın şikəst olduğundan bunun xəbəri yoxdur ki, bu indiyənəcən bir dənə iynə olsun, bir dənə bu Astoria Tibb Mərkəzi bir necə deyim, yardım olsun mənim qızıma eləməyib. Əməliyyatdan sonra halı pisləşən Könülü təcili yardımla Qara Qarayev adına 7 saylı doğum evinə aparıblar. Doğum evinin həkimləri anasına bildiriblər ki, qızının qadın orqanları pis vəziyyətdədir. Çıxarılmasa həyatını itirə bilər. Mənə məlumat verdilər ki, bu qadın orqanları elə ki, fəsadın verməyin ucbatından, indi o biraz mən açıq şəkildə danışmıram, sıradan çıxıb da, əgər bunlar çıxılmasa qızım öləcək. Mən də qızımın yaşamağını istədim də, dedim ki, mənim uşağım yaşasın, yox çıxarım. Astoria Tibb Mərkəzinin həkimi Nigar Abdullayeva ilə əlaqə saxladıq, ancaq o ölkədə olmadığını dedi. Daha sonra vəkili Mətləb bəy ilə əlaqə saxlamağımızı istədi, ancaq bu da mümkün olmadı. Hadisə ilə bağlı vəkil İradə Cavadova tərəfindən Astoria Tibb Mərkəzi MMC və Nigar Abdullayevaya qarşı mülki qaydada xəstəyə dəymiş maddi və mənəvi zərərə görə Nərimanov rayon məhkəməsində iddia qaldırılıb. Nigar Abdullayevanın cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət məsuliyyətinə cəlb olunması üçün Yasamal rayon prokurorluğuna şikayət edilib. Rəsmiyə Yusubovanın bundan sonraki istəyi isə qızının müalicəsini təmin edə bilməsi üçün tələb edilən kompensasiyanın ödənməsidir. Mənim uşağımı 25 yaşında bədbəxt eləyib, şikəst eləyib. Mənim də tələbim odur ki, mənim uşağım bundan sonra sağlamlığı üçün ödənilən, qoyulan kompensasiyasını ödəsin. Mən uşağımın gedib müalicəsini davam elətdirim ki, mən bilmirəm 1-2 ildən sonra, 1 ildən sonra mənim uşağım hansı vəziyyətdə olacaq.